Salamlar şagirdler. Bugünkü coğrafya dersimizde biz coğrafyanın mesela həlli bölməsindən sektor bucağının tapılması qaydasını öyrənəcəyik. Sadə və başa düşülən olsun deyin, biz hesablama üçün yer kürəsinin ümumi sahəsini və orada qurunun suya olan nisbətini sektor bucağına uyğunluğunu müəyyənləşdirəcəyik. Bildiyimiz kimi, yer kürəsinin ümumi sahəsi 510 milyon kvadrat kilometrdir və 361 milyon kvadrat kilometr yerin 71%-ni su sahəsi və 149 milyon kvadrat kilometr yerin quru sahəsi əhatə edir. Yarımkürələr üzrə şimal yarımkürəsində su sahəsi 60,7%, cənub yarımkürəsində isə 80,9% paya malikdir yerin su sahəsi. Beləliklə, yer kürəsinin ümumi sahəsinə əsasən quru və su səthinin sektor bucağının hesablanmasını həyata keçirir. Qeyd etdiyimiz kimi yer kürəsinin ümumi sahəsi 510 milyon kvadrat kilometrdir və bu özlüyündə 100% deməkdir və su sahəsi 361 milyon kvadrat kilometrdir, bu isə 71%-dir. Quru sahəsi 149 milyon kvadrat kilometrdir, bu isə 29% deməkdir. Sektor bucağının hesablanması zamanı 360 dərəcənin əsas qəbul edildiyini nəzərə alaraq, biz aşağıdakı qaydada sektor bucağını hesablayırıq. Su sahəsinin hesablanma qaydası, baxmayaraq ki, dərsliklərdə də göstərilibdir hazır faiz göstəriciləri, abituriyentlər və dinləyicilərin daha belə diqqətlə tam çatdırmaqdan ötəri hesablama qaydasını tamlıqla təqdim edirəm. 510 milyon kvadrat kilometr tərs mütənasib qururuq 100%-dirsa, 361 milyon kvadrat kilometr neçə faiz olacaq? Qeyd edirəm ki, bu zaman deməli riyazi yuvarlaqlaşdırmadan da istifadə etməliyik və biz 361 bura 100 və bölək 510 riyazi hesablanmasını yerinə yetiririk və gördüyümüz kimi 70,7 bir rəqəm alırıq. Bu da 4-dən çox olduğu üçün, yəni bildiyimiz kimi riyazi yuvarlaqlaşdırmada coğrafiyada 5, 6, 7, 8, 9 olarsa 71-ə yuvarlaqlaşdırılır və burada 71% əldə edirik. Əks təqdirdə biz riyazi yuvarlaqlaşdırmanı aparmasaq, sektor bucağının hesablaması zamanı 1 dərəcəyə qədər tamdan sonra gələn rəqəmlər fərq verirlər. 510 milyon kvadrat kilometr yerin ümumi sahəsinin 360 dərəcə sektor bucağına bərabər olduğunu bilərək və beləliklə 510 milyon kvadrat kilometr yerin ümumi sektor bucağında 360 dərəcəyə bərabər olduğunu bilərək yerin su sahəsinin 361 milyon kvadrat kilometrin neçə dərəcə sektor bucağı olduğunu aşağıdakı qaydada hesablayırıq və biz tərs mütənasib olaraq 361 milyon kvadrat kilometri bu yerin deməli su sahəsidir. Vururuq sektorun 360 dərəcəsinə. Tapdığımız rəqəmi bölürük yerin ümumi sahəsinə, yəni 510 milyon kvadrat kilometrə. Nəticədə baxdığımız kimi biz 254,8 adlanan bir sektor bucağı alırıq ki, vergüldən sonra 10,8 gəldiyi üçün biz 254,8 alırıq və vergüldən sonra 10,8 gəldiyi üçün biz bunu özündən 4-dən sonraki rəqəmə yuvarlaqlaşdırırıq və 255 dərəcə sektor bucağı alırıq. Quru sahəsinin hesablanması isə
eyni qaydadır. Ümumi yerin sahəsinin faizlə tapılma qaydası. 510 milyon kvadrat kilometrimiz 100%, 149 milyon kvadrat kilometrimiz x% və biz bunu tənasüblə həll etdikdə, deməli 149 vururuq 100-ə, yəni faiz olaraq bölürük 510-a və biz 29,2 olaraq alırıq, vergüldən sonra 2 aldığımız üçün biz 29-un özünə yuvarlaqlaşdırırıq. Sektor bucağının hesablanması isə 510 milyon kvadrat kilometrin artıq qeyd etdiyimiz kimi 360 dərəcəyə sektor bucağına bərabər olduğunun, 149 milyon kvadrat kilometrin isə x dərəcə olduğunu tənasüb şəkilində qururuq və yerin 149 milyon kvadrat kilometrini qururuq 360 dərəcə sektor bucağına və bölürük yerin ümumi sahəsi olan 510 milyon kvadrat kilometrə və diqqətlə baxırıq, biz burada 105,1 rəqəmi alırıq. Burada da vergüldən sonra 1 gəldiyi üçün biz bunu 105 dərəcə sektor bucağı olaraq qəbul edirik. Beləliklə, bəli, bu hesablanmaların birbaşa tətbiq olunma müxtəlif qaydaları var. Ən düzgün forması sizə təqdim etdiyim formadır. Belə ki, birbaşa, belə deyək ki, faizlə də çıxarıb bunu həll etmək mümkündür. Yəni, 300, deyək ki, su sahəsinin tapılması zamanı 360 dərəcənin 71%-ini tapa bilərik. Yəni, faizlə həll etdikdə və yaxud da ki, deməli, 360 dərəcənin 29%-ini taparaq da eyni qaydada əməlləri yerinə yetirmiş olarıq. Və bundan sonra sizə təqdim olmuş istənilən ərazinin sektor bucağının hesablanması zamanı sizdən tələb olunan 360 dərəcənin sektor bucağı hesablanmasının əsası olduğunu bilməyinizdir. Əgər məsəl üçün şifahi olaraq desək, Azərbaycanın dünyada sektor bucağını hesablayın, burada sadə bir tənasüb qurulur, yəni Azərbaycan Respublikasının sahəsini biz bilirik, 86,6 milyon kvadrat kilometr və yerin dünyanın deməli ümumi sahəsi 510 milyon kvadrat kilometr, yenə də 360 dərəcədir və 86,6 milyon kvadrat kilometr isə x dərəcədir tənasübünü həll edərək bütün hallarda bu formada sektor bucağının hesablanması həyata keçirilir. Bugünkü dərsimiz bu qədər. Kanalımıza abunə olub dəstək verməyinizi də sizdən xahiş etmək. Çox sağ olun, növbəti dərslərə qədər.